Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allah'ın izni ilə 24. dərsimizə başlayırıq. İnşallah bu dərsimizdə Qur'an-ı Kerimin 114. suresi olan Nəs suresinin ərəb dilində yazılışı və oxunuşu ilə tanış olarıq. Nəs suresi Qur'an-ı Kerimin surelərinin ardıcıl sıra ilə düzülüşündə sonuncu surədir və 6 ayədən ibarətdir. Biz xatırlasaq 22-ci dərsimizdə Fələq surəsini öyrəndiyimiz dərsimizdə surələrin adlarının da ərəb dilində yazılış və oxunuşu haqqında müəyyən məlumatları əldə etdik və inşallah buna görə də bu dərsimizdə də inşallah bu surənin adını yazıb oxumaq bizlər üçün bir çətinlik törətməz. Suratun Nəs. Burada əsas diqqət yetirəcəyimiz məsələlərdən biri əlifləmdən sonra gələn təşdidin olub-olmamasıdır. Artıq bu qaydanı biz bilirik. Əgər təşdid varsa, dammədən birbaş keçid alırıq növbəti əlifləmdən sonra gələn hərfə. Suratun Nəs. Amma ümumi qayda, həmən dərsimizdə dediyimiz kimi, suratu, burada dammə, burada kəsrə olur, bu cür birləşir. Fələq surəsində biz yazmışdıq Əl-Fələq surəsi. Çünki orada ləm oxunurdu. Yazmışdıq Suratul-Fələq. Bu cür yazmışdıq. Ona görə də təşdid orada yox idi. Burada amma təşdid var. Yəni iki dənə nun olduğuna görə əlifləm oxunmur. Bu cür nunlar bir-birinə yaxın. Ən-Nəs bu cür. Və yaxud Nəs surəsi tərcüməsi də insanlar deməkdir. Əlbəttə, Qur'an-ı Kerimdə ayrıca bir insan surəsi var, amma burada insanlar cəm nəzərdə tutulur. Qur'an-ı Kerimdə 114 surənin bir tövbə surəsi istisna olmaq şərti ilə 113 surənin əvvəlində Bismillahirrahmanirrahim yazılır. İnşallah biz də Nəs surəsini yazıb oxumağımıza başlayanda Bismillahirrahmanirrahimi yazarıq ki, inşallah sizlər üçün də həm də bir təkrar olsun. Bismi, sonra Allah kəlməsi, əlifləm, burada hə və mim hərfini biz edə bilərik, qələmi dayandırmadan yazaq, rahməni. Rahimi. Əlbəttə, bu barədə çox demişik, amma yenə də təkrar edək. Səhv oxunuş biz harda edə bilərik? Allah kəlməsində ə deyəcəyimiz bir halda a deyərik. Bismillah. Ra hərfini incə rə deyə bilərik. Səhv olar, çox eşidilir bu cür səhvlər. Bir də mim hərfinə ma deyilir. Oxunur Bismillahirrahman. Amma əksinə Bismillahirrahman bu cür. Bir də böyük səhvlərdən biri bu ola bilər ki, burada biz ki, məd dərslərində öyrənmişik, burada i uzanmalıdır. İnşallah ən azı iki hərəkə miqdarında gələcək növbəti dərslərimizdə deyərik. Burada uzatma caizdir. Qaydaya uyğun biz 4-6 hərəkədə uzada bilərik. İnşallah bunları gələcəkdə deyərik. Amma əsas məsələ ki, rahim deməyə. Çünki orada məna dəyişə bilər. Bismillahirrahmanirrahim. Burada da vəqf edib, yəni dayandığımıza görə əsli olmayan bir sukun burada əmələ gəlir. İnşallah keçid alırıq Nəs surəsinin birinci ayəsinə. Əlbəttə bir çətinlik yoxdur, çünki Fələq surəsində olan sözlərin çoxu burada işlənir. Elə bir çətinlik inşallah ki, olmaz. Deməli, qul
Qul kəlməsi hətta İxlas surəsindən də artıq bizə tanışdır. Qul əuzu, bu da bizə tanışdır. Bi Rabbi, biz Fələq surəsində oxuyurduq. Qul əuzu bi Rabbil fələq. Amma burada inşallah fələq sözü nəs sözü ilə əvəz olunur Allahın izni ilə. Bu artıq Nəs surəsinin birinci ayəsi oldu ki, tamamlandı. Burada əsas Nəs sözü çox işlənir bu surədə. Biz ona görə çox diqqətli olaq ki, bu Nəs surəsində də elə xəta etmə, səhv etmə ehtimallarımız var ki, və bu cür səhvlər eşidilir, rast gəlinir. İnşallah biz çalışaq bu səhvləri etməyək. Səhv necə olur? Qul əuzu bi Rabbin nas deyilir. Əlbəttə biz nun hərfini öyrənmişik. Bilirik ki, nun hərfi incə bir hərfdir. Onun A səsini verməsi mümkünsüz bir işdir. Nun ə səsini verməlidir. Və burada əlif məddi də hərəkənin səsini verir. Hərəkə də hərfə bağlıdır ki, hərfin qalın incəliyinə. Deməli, biz burada nas deməyimiz düzgün sayılmaz. Oxumalıyıq. Qul əuzu bi Rabbin nas. İkinci bir səhv etmə ehtimalımız o olur ki, burada bizim əlif məddi ki var, o məddi demirik. Oxuyuruq. Qul əuzu bi Rabbin nas və yaxud bi Rabbin nas. Amma halbuki burada ə bir uzatma məddimiz var. İkinci ayəmizə keçid alaq inşallah. İki kəlmədən ibarətdir. Hər iki kəlmə sizlərə tanışdır. Bildiyiniz kəlmələrdir. Fatihə surəsində Məlik sözünü öyrənmişik. Düzdür, burada uzatma yoxdur. Sadəcə Məlik, amma Fatihə surəsində Məlik deyə uzadırdıq. Deməli, biz burada oxuyuruq. Məlikin nəs. Yenə də na demirik, nə deyirik inşallah. İkinci ayə. İnşallah üçüncü ayəmizə keçid alaq. Burada ilə, yəni burada bir məd var. İləhi, iləhi deyil, iləhi. O məddi də inşallah diqqətdən yayındırmayaq. Yenə də nəs kəlməsidir. İləhin nəs. Bu üçüncü ayəmiz oldu inşallah. Dördüncü ayəmizə keçid alaq, yenə tanış kəlmələrdir. Min Min şərri Sonra yenə əlifləm. Əlifləmdən sonra baxırıq növbəti hərfə. Əgər Təşdid yoxdursa, deməli, burada ləm oxunur. Min şərril vavdır. Hərəkə var, təşdid yoxdur. Deməli, ləm oxunur. Min şərril vəs
Burada da bir incəlik var ki, burada bir məd var. O məddi də çox vaxt bəzi hallarda baxırıq ki, oxunmur o məddə. Deməli, min şərril vəs vəsil bu cür, vəs vəsi bu cür deyilir. Amma min şərril vəs və və bu cür. Yaxud da ki, va da deyil, və incə. Sonra yenə əlifləm gəlir. Əlifləmdən sonraki hərfin hərəkəsinə yenə diqqət yetiririk. Xa, deməli, təşdid yoxdursa, yenə burada ləm oxunur. Min şərril vəs və sil xan nə si. Bu Nəs surəsinin 4-cü ayəsi oldu. İnşallah. Əslində bir çətinlik yoxdur. Sadəcə biraz diqqətli olmaq lazımdır ki, öyrəndiklərimizdən düzgün istifadə edək. Allahın izni ilə. İnşallah keçid alırıq 5-ci ayəmizə. Əlif ləm əvvəldə gəlir. Əlif ləm əvvəldə gəlir. Əlif ləm əvvəldə gəldikdə biz bilirik ki, orada bir sanki fəthə var. Əlləzi bu cür. Sonra bir yə hərfi, yəni məd gələrsə bu zaman əlləzi uzanır. Əlləzi. Əlləzi yu vəs əlləzi yuvəs visu yuvəs yuvəs sonra yenə vav vi su əlləzi burada səhvlər ola bilər diqqətli olmaq lazımdır əlləzi yuvəs vi su sonra Fə hərfidir, kəsrə ilə buna da bir yə məddi gəldikdə oxunur. Fi, sad hərfi, su, du, uzadılır. Su, du, ri, yenə də əlifləm, nəs. Nəsi. Deməli, bu da Nəs surəsinin 5-ci ayəsi oldu Allahın izni ilə. Oxuyaq bir də təkrar. Əlləzi yuvəs vi su fi sudurinnəs. Ümumiyyətcə, burada Allahın izni ilə gələcək dərslərimizdə sizlərə deyərik. Nun və mim. Əgər təşdidli gələrsə, onların üzərində bir az durmaq lazım olur. Əlləzi yuvəs visu fi sudurinnəs. Bu cür, inşallah. Keçid alırıq Nəs surəsinin 6-cı, yəni sonuncu ayəsinə. Minə, sonra yenə əlifləm, əlifləmdən sonra gələn yenə də hərfin hərəkəsinə biz nəzər salmalıyıq. Baxırıq, minə, sonra gəlir, cim hərfi əlifləmdən sonra hərəkə. Deməli, təşdid yoxdursa biz ləmi oxumalıyıq. Minəl, cin, minəl, cin. Nəti təmərbutə ortada gələrsə tə hərfi kimi oxunur. Sonda gəlib vəqf edilirsə əgər orada bu h hərfinə keçir demişik. Minəl cin nəti yenə də əlifləm yenə də nəs kəlməsi. Bu artıq
Nes suresinin sonuncu, yani 6. ayəsi oldu. İnşallah ümumilikdə də bir dəfə yavaş-yavaş oxuyaq. Siz əzizləri nəzərinə çatdıraq. Deməli, Bismillahirrahmanirrahim. Qul e'udhu bi rabbin nas, natil nas. Məlik desək səhv etmiş olarıq, çünki məlik. Məlikin nas. İləh, baxın bu məddi demək lazımdır. İləhin nas. Min şərril vəsvəsil xannas. Əl-ləzi, burada uzanma var. Əl-ləzi yuvəsvisu fi sudurinnəs. Sonuncu ayəmiz. Minəl cinnəti vənnəs. Allahın izni ilə bu surənin də çox gözəl olar ki, ərəb dilində dəftərlərinizdə yazasınız və inşallah çoxlu da oxuyasınız ki, ötən dərslərimizdə dediyimiz kimi hərflər ilə tam yaxından tanış olaq, gözümüz hərflərə öyrənsin, dilimiz də tələffüzünə öyrənsin Allahın izni ilə. Əssəlamu aleykum və rəhmətullahi və bərakətuh.